Sponsorlar: Bayraktar Grup Sağlık Turizmi, Türkiyədə müalicə, Zeytun Bağları Yağı, təbiətimizin sovqatı. Hər il təxminən 1 milyona yaxın qadın bu xəstəlikdən həyatını itirir. Xəstədə baş ağrıları olur, halsızlıq olur, yorğunluq, iki görmə ola bilər, halsunasiyalar ola bilər, yəni gözə görünməyən varlıqları bu insanlar görə bilər. Hətta daha irəli mərhələlərdə biz bu xəstələrə narkotiklər təyin edirik ki, onlar bu ağrılara dözə bilsinlər. Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalımın izləyiciləri. Sizinlə yenə də mən, cərrah onkoloq, mamoloq İndira Səfərovayam. Çalışıram ki, tez-tez sizə maarifləndirici videolarla məlumatlar vermiş olun və bugün də yenə də maraqlı bir mövzu ilə sizin görüşünüzə gəlmişəm. Ancaq sizə verəcəyim maraqlı və belə deyim, lazımlı məlumata keçməmişdən öncə mənim YouTube kanalım olan Doktor İndira Səfərova YouTube kanalına abunə olmağınızı sizə tövsiyə eləyirəm. İndi isə keçək mövzumuza. Mövzumuz süd vəzə xərçənginin ən çox metastaz verdiyi orqanlar haqqındadır. Hansı orqanlara metastaz verir və hansı əlamətlərə əsasən biz bu orqanda metastaz ola biləcəyinə şübhələnə bilərik. Bunun haqqında indi sizə danışacağım. Süd vəzə xərçəngi bildiyiniz kimi dünyada ən çox yayılan qadınlar arasında xərçəng növlərindən biri və deyərdim ki, birinci yerdə duran bir xərçəng növüdür və hər il təxminən 1 milyona yaxın qadın bu xəstəlikdən həyatını itirir və demək olar ki, eyni rəqəmə yaxın sayda qadın da bu xəstəliyə tutulmuş olur. Bu rəqəm çox yüksək bir rəqəmdir. Ancaq bu xəstəlikdən qorunmanın yolları haqqında da sizə mən əvvəlki videolarımda məlumat vermişəm. Süd vəzə xərçəngi geniş yayıldığı kimi əmələ gəldiyi orqandan sonra, yəni süd vəzindən sonra başqa orqanlara da yayıla bilir. Ən çox limfa vəzlərinə, ağciyərə, qaraciyərə, sümüklərə və beynə də metastaz verə bilir. Hər bir hüceyrənin daxilində maye vardır. Hüceyrə bu maye vasitəsilə qidalanır və özünə lazım olmayan maddələri də mayenin daxilinə ifraz edir və elmi olaraq biz buna limfa mayesi adını vermişik. Limfa mayesi hər bir hüceyrənin tərkibində vardır. Eləcə də xərçəng hüceyrələrinin tərkibində. Xərçəng hüceyrələri bildiyimiz kimi bölünən, çoxalan və sürətlə artan bir hüceyrələrdir. Və bu hüceyrələr də bölünüb artdığı zaman onlardan da limfa mayesi daxilinə düşən hüceyrələr də olur və onlar bu axın vasitəsilə ilk növbədə həmin orqana yaxın, məsələn, süd vəzi xərçəngində ən yaxın limfa düyünləri həm süd vəzi daxilində olan, həm də qoltuqaltı nahiyədə olan limfa düyünləri olur. İlk növbədə qoltuqaltı limfa düyünlərinə, sonra körpücük altı və körpücük üstü limfa düyünlərinə, oradan isə böyük döş axarı dediyimiz limfa axınına düşür və buradan da digər orqan və sistemlərə yayılmış olur. Digər süd vəzi xərçənginə metastaz vermə yolu isə hematogen metastaz dediyimiz bir metastaz növüdür. Bu metastaz vermə zamanı öncədən qeyd elədiyim kimi hüceyrələr bölünüb artır və bəzən bundan bəzi hüceyrələr qopub ayrılır və qan damarlarına düşmüş olur. Qan damarları vasitəsilə isə onlar müxtəlif orqanlara yayılır. Bunlar ağciyər, qaraciyər, sümüklər və beynə gedən metastazlar olur. Bəs beyin metastazlarının əlamətləri nə ola bilər? İlk növbədə beyində əgər metastaz varsa, xəstədə baş ağrıları olur, halsızlıq olur, yorğunluq, iki görmə ola bilər, halsunasiyalar ola bilər, yəni gözə görünməyən varlıqları bu insanlar görə bilər, iyi bilmədə dəyişkənlik ola bilər, gözdə iki görmə meydana gələ bilər, baş ağrıları daha çox yatan zaman xüsusilə də kəskin hal ala bilir. Ağciyər metastazları isə bildiyimiz kimi süd vəzi xərçənginin ağciyərə metastaz verməsi zamanı da bu əlamətlər metastaz verdiyi ağciyərin nahiyəsindən asılı olaraq dəyişə bilir. Belə ki, əgər ağciyərin zirvəsində metastaz yerləşibsə, ən gec klinik əlamət verən metastaz budur. Əgər bronxlara yaxındırsa, bu zaman bu metastazların klinik əlamətləri daha tez özünü bir özə verir. Məsələn, xəstələr öskürür, ağciyərdə ağrırıq, ağrı hissi hiss eləyirlər. Qan hayxırma olur, qan hayxırma daha çox köpüklü olur. Mədə, məsələn, bulantı zamanı qusmalardan fərqli olaraq bu daha çox köpüklü olur. Mədədə qusma olan zaman isə daha çox içərisində qida əlavələri müşahidə eləmək olur.
Yəni, ağciyər metastazları qeyd elədiyim kimi yerləşdiyi yerdən asılı olaraq müxtəlif klinik əlamətlər verə bilər. Qaraciyər metastazları isə bu zaman ağızda acılıq hissi ola bilər, dəridə rəng dəyişkənliyi ola bilər, sağ qabırğa altı nahiyədə ağırlıq hissi ola bilər və eyni zamanda da müəyyən müddət keçdikdən sonra bədəndə intoksikasiya, yəni zəhərlənmə əlamətləri də ola bilər. Sümük metastazları süd vəzi xərçəngi zamanı ən çox müşahidə elədiyimiz metastazlardır. Sümük metastazları digər metastazlara nisbətən daha belə deyim, yumuşaq gedişli olur adətən və əlbəttə ki, bu metastazların sayından asılı olaraq da dəyişir. Adətən 1 və ya 2 ədəd metastaz varsa sümüklərə, bu müəyyən dərman müalicəsi vasitəsilə qarşısını ala biləcəyimiz və xəstələrin uzun illər bu metastazla yaşaya biləcəyi bir metastaz növüdür. Və mən özüm də pasiyentlərimdə əgər bu metastazı aşkar elədiyim zaman onlara sakitləşdirirəm, deyirəm ki, narahat olmayın. Müəyyən bir müalicədən sonra biz bu metastazları belə deyim, yaxşılaşdırıb, onları sümüklərdə bərkləşdiririk, kirəcləşdiririk və onlar uzun müddət belə deyim, yatmış halda qala bilirlər. Sümük metastazları ən çox süd vəzi xərçəngi zamanı onurğaya verir, qabırğalara, döş sümüyünə biz tez-tez müşahidə edirik. Bundan əlavə çanaq sümüklərinə və but sümüklərinə də metastazları aşkar eləyə bilirik. Sümük metastazları zamanı isə əsasən xəstələrə ağrı narahat edir. Ağrı keçməyən bir xarakterdə olur və əsasən də gecələr daha da şiddətlənmiş olurlar. Ağrını əgər metastazın ilkin dövrüdürsə, biz yüngül ağrı kəsicilərlə aradan qaldıra biliriksə, artıq irəliləyən dövrlərdə daha belə deyim, güclü ağrı kəsicilərə ehtiyac ola bilər və hətta daha irəli mərhələlərdə biz bu xəstələrə narkotiklər təyin edirik ki, onlar bu ağrılara dözə bilsinlər. Qeyd edeyim ki, əziz izləyicilər, süd vəzi xərçəngi olan xanımları biz uzun müddət, məsələn, mən onkoloq, mamoloq kimi onları kontrol altında saxlayırıq. Əməliyyatın ilk 2 ili onlar 3 aydan bir, 2 ildən 5 ilə qədər 6 aydan bir, 5 ildən sonra isə ildə bir dəfə onlar kontrol müayinəyə keçir. Əgər əməliyyatlarını artıq 10 il keçibsə, onlar 2 ildən bir kontrol müayinəyə gəlirlər və deyərdim ki, bəs bu kontrol müayinənin məqsədi nədir? Məqsəd bax sizə danışdığım metastazların vaxtında aşkar edilməsi üçündür ki, əgər bu metastazlar da vaxtında aşkar olunubsa, yəni ölçüsü kiçikdirsə, müəyyən müalicələrlə biz onların qarşısını ala bilərik. Əziz və dəyərli izləyicilər, inanıram ki, həm süd vəzi xərçəngi olan izləyicilərə, həm də bu xəstəliklə bağlı məlumat almaq istəyən izləyicilərimizə yenə də bir maraqlı və maarifləndirici məlumat vermiş oldum. Yeni videolarda görüşmək ümidi ilə. Sağ olun.